Bura necə düşdük? Murdar yerdi. Üfunət iyi verir. Sən kino ulduzusan, qlobal gücün var. Biz hamıdan məharətli idik, Rivan. Hər şeyə sahib idik. Biz krallığın açarını o alçaqlara verdik. Bu ki quş adamdır. Sən ilk super qəhrəmansan, qalanlarsa zavallı parodiyaçılardır. Bəs quş kostyumunla qanadların hardadır? Görək kim kimin boğazını üzür. Ərcılar, payını verəcəm. Burax məni. Fikrin nədir? Mənim yerimə keçəcəksən?